Salam, Amerika İcmalı proqramında xoş gördük. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugün Amerika İcmalında. I know that members of this committee frequently frame these complicated issues in the form of a simple question. Was there a quid pro quo? Prezident Trump'ın impeachment prosesi ilə bağlı dinləmələrin ikinci həftəsi. Yəni indiki etirazlar sadəcə benzinin qiymətinin qalxması ilə bağlı izah olunacaq bir etirazlar deyil. İranda etirazlar. Vaşinqton Universitetində sosiologiya üzrə doktorantura tələbəsi Ramin Cabbarlı ilə müsahibə. Kütləvi etirazların başlamasından sonra İranda internetə çıxış bloklanıb. Yer kürəsi haqqında və ay haqqında danışdıq. Sonra da Azərbaycan haqqında danışdıq ki, xüsusilə belə deyək də Azərbaycanın rayonlarını da tanısınlar. Sosial şəbəkələrin video hiti Atabala Production. Birləşmiş Ştatlar Konqresinin Nümayəndələr Palatasında Prezident Donald Trump'ın impeachment prosesi ilə bağlı dinləmələrdə bu həftə daha 9 şahid ifadə verib. ABŞ diplomatı Gordon Sondland Kəşfiyyat Komitəsində qanunvericilərə bildirib ki, Prezidentin rədd etməsinə baxmayaraq ABŞ-ın Ukraynaya yardımı Trump'a siyasi cəhətdən fayda verə biləcək təhqiqatla şərtləndirilib. Sondlandın ifadələri impeachment araşdırmasında əsas dönüş nöqtəsi kimi qiymətləndirilir və Prezident Trump'ın hakimiyyətinin gələcəyinə təsir göstərə bilər. ABŞ-ın Avropa İttifaqındakı səfiri, Amerikanın hərbi yardımı və Ukraynanın Prezident Trump'ın siyasi baxımından faydalana biləcəyi təhqiqat arasında əlaqə ilə bağlı İctimaiyyət üçün açıq dinləmələrdə ilk dəfə olaraq ifadə verir. Mən bilirəm ki, bu komitənin üzvləri bu mürəkkəb məsələləri bir sadə sualla ifadə ediblər. Burada əvəz-əvəz olubmu? Mənim əvvəlki ifadələrdə dediyim kimi, Ağ evin zəngi və Ağ evdəki görüşə gəldikdə cavab budur, bəli. Səfir Sondland onun özünün, səfir Kurt Volkerin və energetika naziri Rick Perry'nin Prezident Trump'ın şəxsi vəkili Rudy Giuliani'nin göstərişi əsasında hərəkət etdiklərini deyib. Biz hamımız başa düşürdük ki, əgər cənab Giuliani ilə işləməkdən imtina etsək, Birləşmiş Ştatlar və Ukrayna arasında əlaqələrin möhkəmləndirilməsi üçün mühüm bir imkanı itirə bilərdik. Buna görə də biz prezidentin göstərişlərini yerinə yetirirdik. Nümayəndələr Palatasındakı demokratlar bildirib ki, Sondlandın ifadələri Trump'ın vəzifəsindən sui istifadə etdiyini açıq şəkildə təsdiq edir. Biz həmçinin ilk dəfə olaraq eşitdik ki, bu sxem geniş çevrəyə məlum olub. Dövlət katibinin bundan xəbəri olub, prezident aparatının rəhbəri vəzifəsini icra edən Mulveni bundan xəbərdar olub və təbii ki, ən yuxarıda Donald Trump öz şəxsi vəkili və başqaları vasitəsilə bunu həyata keçirib. Səfir Sondland dövlət katibi Mike Pompeo da daxil olmaqla administrasiyanın yüksək səviyyəli rəsmilərinə qarşı ciddi iddialar qaldırıb. Mən Ukrayna ilə bağlı Amerikanın siyasətinin nədən ibarət olduğunu dəqiqliklə bilirəm. Mən bunun üzərində işləmişəm və əldə etdiyim nailiyyətlərə görə gurur duyuram. Biz Ukrayna xalqı üçün gözəl nəticələrə nail olmuşuq. Prezident Trump Səfir Sondlandla bu ilin əvvəli telefon söhbətinə istinad edərək özünü müdafiə edib. Mən heç bir şey istəmirəm, heç bir şey. Mən əvəz-əvəz istəməmişəm. Zelenskiyə demişəm ki, doğru olan işi görsün. O da deyib ki, bu, Birləşmiş Ştatlar prezidentinin son sözüdür. Mən heç bir şey istəməmişəm. Trump ABŞ-ın Ukraynaya 391 milyonluq yardımını sentyabrın 11-də yardımın saxlanması ictimaiyyətə məlum olduqdan sonra ayırıb. Respublikaçılar bildirir ki, yardım ayrıldığı və Ukrayna təhqiqatı başlamadığı üçün Prezident Trump impiç edilə bilməz. Onlara zəng edilir, onlar görüşə nail olur, onlar yardımı alır. Bəzi təhlilçilərin fikrincə, respublikaçıların bu argumenti tərəfdarlarının prezidentə dəstəyini qoruyub saxlayır. Demokratların nəzarətində olan Nümayəndələr Palatasında impeachment maddəsi üzrə səs vermədən sonra respublikaçıların əksəriyyətdə olduğu senat, Trump burada məhkəmə ilə qarşılaşsa, onun hakimiyyətdə saxlanılmasında əsas rol oynayacaq. Noyabrın 15-də İran hökumətinin yanacaq qiymətlərini artırmasının ardınca başlamış etiraz nümayişlərində 100-dən çox insanın həyatını itirdiyi bildirilir. Birləşmiş Ştatların sanksiyaları artırması İran iqtisadiyyatının daha da zəifləməsinə gətirib çıxarıb.
Təhlilçilər bildirir ki, İranın dini liderləri kütləvi ixtişaşlardan əvvəl olduğundan daha çox qorxur. Daha ətraflı növbəti süjetimizdə. Bəzi nümayişçilər keçən həftənin cümə günü başlayıb İranın 40-dan çox şəhərini bürüyən etirazlar zamanı bank binaları, polis idarələri və mağazaları dağıdıb. Hökumətin buna əvvəlki nümayişlərin daha qəddar şəkildə cavab verməsi beynəlxalq miqyasda narahatlıqlara səbəb olub. Biz İranda cümə günü başlayıb həftə boyu davam edən etirazlarda nümayişçilərə qarşı atəş açmaqla daxil olmaqla beynəlxalq normalar və standartların pozulması olaraq gücdən istifadə edilməsi haqqında xəbərlərdən narahat oluruq. İran prezidenti Həsən Ruhani ixtişaşların xarici qüvvələr tərəfindən təhrik edildiyini deyib. Küçələrə çıxan bu anarxistlər az sayda idilər. Lakin buna baxmayaraq onlar təşkilatlanıb və silahlanıblar. Onların hərəkəti regiondakı köhnə rejimlər, siyanistlər, amerikalılar tərəfindən hazırlanan fitnə fəsada əsaslanırdı. Amnesty International təşkilatı hökumətin baskısı nəticəsində 100-dən çox nümayişçinin həyatını itirdiyini bildirib. Bəzi məlumatlara əsasən, ölənlərin sayı 200-dən çoxdur. Təhlükəsizlik qüvvələrinin də azı 4 üzvü qətlə yetirilib. Təhlilçilər bildirir ki, İranda son yarım əsrdə ölümlə nəticələnmiş bir sıra etirazlar olub. Lakin bunlar rejimin dəyişməsinə gətirib çıxarmayıb. Ona görə ki, silahı olan, həbsxanalarda işləyən, kəşfiyyat xidmətlərindəki insanlar pul alır və onların vəziyyəti yaxşıdır. Çünki bu sistem belə qurulub və belə də işləyir. Bu insanlar başqa insanları boğmaq istəyir. Onları sayı narahat etmir. 100 nəfər də ola bilər 10 mində. Yaxın Şərq İnstitutunun təhlilçisi Robbie Barrett Amerikanın səsinə bildirib ki, sanksiyalar ya da İrana iqtisadi güzəştlər vəziyyəti dəyişmir. Çünki İranın elitar hərbi qüvvələri iqtisadiyyatın böyük hissəsində nəzarət edir və bunun belə qalmasını istəyir. Barrett deyir ki, İranda yaxın gələcəkdə bəzi dəyişikliklər mütləq baş verəcək. İranın hazırki alidini rəhbəri Ayətullah Əli Xamneyi İran-İraq müharibəsi dövründən dəstəyə malikdir. Lakin o yaşlanır və verilən məlumatlara görə xəstədir. Barrettin bildirdiyinə görə Xamneyinin xələfi belə dəstəyə malik olmayacaq və hərbi elita öz ənənəvi lider rolunu saxlaya biləcək. Keçən həftə etiraz nümayişlərinin başlamasından sonra İranda ölkə boyu internet əlaqəsi kəsilib. Müşahidəçilərin bildirdiyinə görə ölkədə internetin bloklanması bundan əvvəl də baş verib. Lakin bu dəfə İran xalqının xarici dünya ilə əlaqələri günlərdir kəsilib. Tehran hökumətinin interneti bloklaması müşahidəçilərin fikrincə başqa rejimlər üçün gələcəkdə nümunə ola bilər. Şənbə günü axşamdan başlayaraq 80 milyonluq İran əhalisi ölkə boyunca internetin bloklanması problemi ilə üzləşib. Bu, hökumətin ölkədə benzin qiymətinin bahalaşması ilə əlaqədar baş verən etirazlara cavabı idi. Günlər keçdikcə məhdudlaşdırma hələ də davam edir. Müşahidəçilər bildirir ki, bu, İranın əhatə dairəsinə görə ən geniş yayılmış internet məhdudlaşdırılmasıdır. Hazırda İran əhalisinin 10%-dən az hissəsinin internetə çıxışı var. Əvvəlki məhdudlaşdırılmalar, eləcə də saytların bloklanması zamanı insanlar bir-biri ilə və ölkə xarici ilə əlaqə yaratmağın yollarını tapa bilmişdi. Lakin artıq bu üsulların heç biri işləmir. İnternetin bu dəfəki bloklanması üsulu nisbətən daha mürəkkəbdir. İnsanları məhdudlaşdırıcı vasitələrlə təmin etmək mümkün deyil. Biz texniki olaraq belə bir şey görməmişdik. Bütün ölkənin beynəlxalq şəbəkəyə çıxışının bağlanması böyük narahatlıq doğurur. İran internetin hökumət tərəfindən idarə olunan bir provider vasitəsilə ölkəyə yayılmasını təmin edən layihə üzərində işləyirdi. Bu layihə nəticəsində Tehran ölkə boyu interneti bağlasa da, maliyyə strukturları və xəstəxanalar da daxil olmaqla bəzi qurumların internetə girişini olduğu kimi saxlaya bilir. Vaşinqtonun İran üzrə xüsusi nümayəndəsi Brian Hook ABŞ-ın İranlılara kömək etməyə çalışdığını bildirib. Biz problem həll olunana qədər interneti bloklayan, İran rejimindən yan keçib bir yol axtaran bəzi insanlara kömək etməyə çalışırıq. Düşünürük ki, bu kömək vasitəsilə onlar internetə çıxış əldə edərək öz videolarını yayımlamağa davam edə biləcəklər. Müşahidəçilər bildirir ki, İranın bu formada interneti bloklaması öz xalqı və ətraf dünya ilə əlaqələri kəsməyə çalışan digər rejimlər üçün də nümunə ola bilər. Beynəlxalq İnsan Hüquqlarını Müdafiə Təşkilatları İranda etirazlar zamanı təhlükəsizlik qüvvələrinin ifrat gücdən istifadə etməsi ilə bağlı dərin narahatlıq ifadə edib.
Kütləvi etirazlar zamanı 100-dən çox insanın həyatını itirdi, onlarla insanınsa yaralandığı haqda məlumat verilir. İranda kütləvi etiraz aksiyalarını Vaşinqton Universitetində sosiologiya ixtisası üzrə doktorantura tələbəsi Ramin Cabbarlı ilə müzakirə etmişik. Ramin bəy, keçən həftə İran hökumətinin yanacaq qiymətlərini artırmasının ardınca başlayan etiraz nümayişləri ölkənin demək olar ki, bütün böyük şəhərlərini bürmüşdü. İran rəsmiləri zorakılıqlarla müşahidə olmuş bu nümayişlərə görə anti-inqilabçıları və qərb düşmənlərini günahlandırıb. İrandan gələn xəbərlərdə, sosial mediada paylaşılan video görüntülər və foto şəkillərdə isə insanlar iqtisadi vəziyyətlə bağlı narazılıqları ilə yanaşı siyasi etirazlarını da ifadə edir. Bu dəfəki etirazlar necə xarakterizə oluna bilər? Yəni, indiki etirazlar sadəcə benzinin qiymətinin qalxması ilə bağlı izah olunacaq bir etirazlar deyil. Çünki bu etirazlar antirejim bir etiraz halına gəldi. Yəni, əslində, bütün etirazlarda, bütün ölkələrdə etirazlar gözlənilməyən bir hadisənin ardınca baş verir. Daha öncə problemlər olar, amma gözlənilməyən bir hadisə baş verir və o hadisədən sonra onun psixolojik təsirinin nəticəsində insanlar etiraza başlar. Və indiki bu gözlənilməyən hadisə də benzinin qiymətinin 3 qat və ya 200% artırılması idi. Və bunun ardınca insanlar etiraza başladılar. Sadəcə ekonomik səbəbdən deyil, amma bir tərəfdən İranın bölgədəki siyasətinə görə, İranın qərblə bağlı siyasətinə görə, eyni halda bölgədə olan negativ roluna görə İrana qarşı sanksiyalar var və bu sanksiyalar İrandakı iqtisadi vəziyyəti, eyni halda siyasi vəziyyəti daha da pisləşdiribdir. Və insanlar buna qarşı etiraz edir. İnsanlar bütünlüklə rejimin bu tutumuna qarşı, bu siyasətinə qarşı, daha eyni halda daxili və xarici siyasətinə qarşı etiraza başladılar. Eyni halda qonşu ölkələrdə və ya bölgə ölkələrində daha doğrusu, İraqda baş verən etirazlar, Livanda baş verən etirazlar İrandakı xalqda da bir ümid yaratdı. Yəni, etirazların nəticə verə biləcəyi ilə bağlı. Bunlar da bu problemlərlə birlikdə, benzin qiymətinin artımı ilə birlikdə insanları küçələrə, xiyabanlara çəkdi və etirazlara səbəb oldu. Və bu etirazlar 2 il öncəki etirazlar da var idi, xatırlayırsınızsa, onunla daha bir məsələ ilə fərqlənir. 2 il öncəki etirazların ilk günlərində daha çox şüarlar, yəni bir neçə halda şüarlar şeylə bağlı oldu, Pəhləvi ailəsi ilə bağlı oldu. O da fars olmayan etniklərin keçmişdə olan təcrübələrinə görə onların qatılmamasına gətirib çıxardı. Bu dəfə etirazların hər hansı bir etnik tərəfi yox idi. Hər hansı fars milliyyətçi qruplar mənimsəyə bilmədikləri üçün başqa etniklər də bu etirazlara qoşula bildilər. Kürdlər, ərəblər də baxsanız görərsiniz ki, onlar da etirazdadılar. Ramin bəy, mən əvvəlcə istərdim sualdan öncə Təbriz və Urmiyadan göndərilən videolara tamaşa edək. Ramin bəy, sosial mediada Azərbaycan şəhərlərində insanların geniş aksiyalara qatıldığı göstərilir. Azərbaycanların bu aksiyalarda iştirakı hansı xarakter daşıyır? Azərbaycanlılar etirazlara sırf iqtisadi tələblərlə qatılıblar, yoxsa siyasi mədəni tələblərini də irəli sürmək üçün buna bir imkan kimi baxırlar? Yəni, Azərbaycanlılar da eyni ölkədə yaşayırlar və eyni iqtisadi sistemin gətirdiyi fəsadlarda Azərbaycanlılar da təcrübə edirlər. Azərbaycanlıların da iqtisadi vəziyyəti yaxşı deyil, özəlliklə Farsların yaşadığı bölgə ilə müqayisədə fars olmayan
bütün millətlərin iqtisadi vəziyyəti yaxşı deyil. Onlar daha çox əziyyət çəkirlər. Onların Fars bölgələrinə mühacirət oranına baxsaq, reytinə baxsaq, görərik ki, onlar daha çox bu iqtisadi vəziyyətdən əziyyət çəkirlər. Çünki əsas investisiyalar indiyə qədər Farslar yaşayan bölgələrdə olubdur və bunlar təsirini göstərir. Eyni halda Azərbaycanlılar və başqa millətlər də anlayırlar ki, onlar da haqlarına çatmaq üçün bu rejim getməlidir. Bu rejim getmədən heç bir millət İran çərçivəsində haqlarını əldə edə bilməyəcək. Hələlik gələcəklə bağlı hər hansı bir konsensus yoxdur Azərbaycanlılar və digər millətlər arasında. Eyni halda Fars milliyyətçiləri də buna bir mane kimi ortadadılar. Çünki müxalif Fars milliyyətçiləri o zamana qədər ki, Fars olmayan millətlərin haqqlarını tanımayacaqlar, təəssüflə bunların daha güclü şəkildə bir arada olması mümkün olmayacaq. İndiki şəkildə Fars olmayan millətlər də bu etirazlara, o cümlədən Azərbaycanlılar qatılıblar. Söylədiyiniz kimi fərqli şəhərlərdə Azərbaycanlılar da etirazladılar. Onların da o millətə mənsub olan insanlar da həyatlarını əldən veriblər. Hətta biz Tehranda baş verən etirazlar da Farsların etirazı kimi dəyərləndirsək doğru olmaz. Çünki Tehranın daha çox aktiv olan bölgələri daha çox Azərbaycanlıların yaşadıqları və başqa millətlərin yaşadıqları bölgələrdir. Daha çox işsizlikdən Tehrana mühacirət etmiş və orada sakin olmuş insanların etirazıdır bu. O yüzden bunlar da Azərbaycanlılar və başqa millətlər öz haqlarının da gələcəkdə gerçəkləşəcəyinə inanaraq bu etirazlarda iştirak edirlər. Amma dediyim kimi təəssüflə Fars milliyyətçiliyi hələlik opozisiyonun, müxalifətin birlikdə fəaliyyət etməsinə maneli yaradır. Ramin bəy, beynəlxalq insan hüquqları təşkilatları hökumət qüvvələrinin etirazçılara ifrat güclə cavab verdiyini və 100-dən çox insanın öldüyünü, onlarla insanın isə yaralandığını bildirir. Müstəqil mənbələr tərəfindən informasiyanın təsdiq edilməsi son günlər internet əlaqəsində olmamasına görə demək olar ki, mümkün deyil. İran rəsmilərinin xalqın etirazları davam etsə, buna necə cavab verəcəyini gözləmək olar? Yəni, İran indiyə qədər sadəcə bir yolla cavab verməyə çalışır, bu da repressiyadır. İndiki halda da Amnesty International-ın raporuna görə ən az 106 insan həyatını itiribdir fərqli bölgələrdə. Azərbaycanlılar da var bunun içində, daha çox Fars olmayan millətlərin bölgəsində də bunlar, misal üçün Kürdlərdə, Ərəblərdə, eyni halda Azərbaycanlılardan da vardır həyatını itirən. Və Amnesty International-ın özünün də söylədiyinə görə, biz sadəcə təyid edə bildiyimiz, əmin ola bildiyimiz insanlar haqqında biz istatistika vermişik deyiblər. O yüzden gerçək sayı 106-dan daha çox olacaq təbii ki və bu daha çox internetin İranda, bütünlüklə İranda qapanması ilə əlaqəlidir və internet sadəcə informasiyanın, videoların göndərilməsi üçün deyil. İran rejimi interneti başqa bir səbəbə görə də bloklayıb və bu səbəb etirazların internetdən faydalanaraq koordinasiya olunması ilə bağlıdır. 2 il öncə də təəssüflə İrandakı etirazların bu problemi vardır və bu problem internet üzərindən koordinasiya olmasıdır. İnternet dövlətlərin kontrolundadır və İran kimi diktator sistemlərdə interneti kəsməklə insanların koordinə olabilmək qabiliyyətini əlindən alırlar. Və bunun alternativ yolu var. Alternativ yolu budur ki, ənənəvi networklardan, şəbəkələrdən insanlar istifadə etsinlər. Bu Fars opozisiyonu üçün mümkün deyil, çünki onların belə ənənəvi formalaşmaq siyasi, partiya kimi formalaşmalarına İran hakimiyyəti imkan vermir. Fars olmayanlar üçün bu mümkündür. O da daha çox mədəni asosiasiyaların əli ilə, dərnəklərin əli ilə bu ola bilər. Çünki Fars olmayanların mədəniyyəti belə siyasiləşibdir. Tutalım, əgər Azərbaycanlıların yazıçılar birliyi varsa, musiqiçilər birliyi varsa, bunlar da mədəni ayrı seçiciliyə məruz qaldıqları üçün bunların da siyasi narazılığı var.
keçən aksiyalarda Azərbaycanlıların olsun və ya digər fars olmayan millətlərin etirazlarında həbs olanların baxsanız siyasına, orada nə qədər şairin, musiqiçinin sayısının çox olduğunu biz görə bilərik. Bu daha çox onların şəbəkələşməsinin göstəricisidir. Bu təəssüflə söylədiyim səbəblərə görə hələlik fars milliyyətçiliyi bütünlüklə bu fars olmayan millətlərin iştirakına mane olur. Amma get-gedə bu manelər ortadan qalxarsa, təbii ki, daha böyük etiraz aksiyalarında görə bilərik biz. Ramin bəy, bu etiraz aksiyalarının daha da genişlənməsi hansı ssenarilərə gətirib çıxara bilər? Yəni, daha gələcəklə bağlı proqnoz demək şansım olmayacaq mənim. Yəni, mümkün deyil bu. Amma etirazların bu şəkildə davamlı etirazlar olarsa, məncə rejimin ya xarici siyasətində ciddi dəyişimə gətirib çıxara bilər. Bu da mümkünsüz görünür. Çünki rejim ideolojik olaraq Amerikaya qarşı bir ideoloji əsasında formalaşıbdır və bunun dəyişməsi mümkün görünmür. Mümkün görünmür, amma əgər etirazlar davamlı olarsa və etirazların İranın gələcəyi ilə bağlı hər hansı bir anlaşma olarsa, iqtisadi problemlər də həll olmadan qalarsa, məncə rejim çox ağır bir vəziyyətə düşə bilər və bu hətta davam edərsə, rejim dəyişikliyinə belə gətirib çıxara bilər məncə. Ramin bəy, təşəkkür edirəm müsahibəyə görə. Allahdan təşəkkür edirəm, var olun sizə. Vaşinqtonda ABŞ Ticarət Palatasında əsrin müqaviləsi uğurun 25 il mövzusunda forum keçirilib. Tədbirdə Amerika Birləşmiş Ştatları və Azərbaycan arasında qarşılıqlı əməkdaşlığın yeni imkanları müzakirə edilib. Tədbirdə çıxış edən Azərbaycanın energetika naziri Pərviz Şahbazov deyib ki, bu müqavilə sayəsində Azərbaycan müstəqillik yolunda kiçik addımlar atan ölkədən davamlı inkişaf edən ölkəyə çevrilib. With this agreement, after many decades, bizim xalqımız bu müqavilə vasitəsilə öz sərvətinin sahibi olmaq və bu sərvətdən firavan gələcək üçün istifadə etmək qətiyyətinin olduğunu göstərdi. Well-deserved wealth and making the best of use of this wealth for prosperous future. ExxonMobil şirkətinin baş müşaviri Steve Mann, Azeri və Çıraq yataqları, habelə boru kəmərlərinin Azərbaycanın müstəqillik və suverenliyi üçün mühüm olduğunu söyləyib və 25 il öncə Azərbaycana sərmayə qoyan şirkətləri getdikləri riskə görə alqışlayıb. ABŞ-ın Azərbaycandakı sabiq səfiri Richard Morningstar ABŞ-ın Xəzər dənizi siyasətindən bəhs edib və 1990-cı illərdə başladılan Xəzər dənizi siyasətinin müsbət tərəflərindən birinin ABŞ-da hər iki partiyanın bu siyasəti dəstəkləməsi olduğunu deyib. I think the policy that we had going back to the 1990s, which I think is equally 90-cı illərdə tərtib olunmuş siyasət indi də çox dəyərlidir. O zaman orada çox sayda yeni ölkə yaranmışdı və biz onların müstəqilliklərini qoruyub irəlilətmək istəyirdik. Was that there were a lot of new countries in that region, particularly in the Caspian, also Central Asia, and that it was very important to protect and promote the independence of those countries. Morningstar bəzi çətinliklərə baxmayaraq Azərbaycanla ABŞ arasında enerji sahəsindəki əməkdaşlığın hər zaman müsbət olduğunu deyib. But nothing ever interfered with our Heç nə bizim enerji sahəsindəki müsbət əməkdaşlığımıza mane törədə bilmədi. Between the United States and Azerbaijan in the energy area. And we continue to share Tədbirdə həmçinin ABŞ-ın enerji nazirinin müavini Mark Menezes də iştirak edib. Frank Menezes deyib ki, ABŞ-da Azərbaycanın qlobal marketlərdə enerji marşrutları və resurslarını şaxiləndirmək üçün zəruri olan neft və qaz dəhlizi yaratmaq məqsədləri birdir. Through the Southern Gas Corridor. Azərbaycan Cənubi Qaz Dəhlizi və ya Bakı-Tbilisi-Ceyhan neft boru kəməri vasitəsilə Xəzər dənizindən Avropa İttifaqına dək uzanan dəyər lövbərinə çevrilir. Azərbaycan Respublikasının Dövlət Neft Şirkətinin vitse-prezidenti Yaşad Nəsərov çıxışı zamanı Azərbaycanın heç vaxt digər ölkələr üzərində dominantlıq etmək üçün enerjidən istifadə etmədiyini bildirib. But the achievements that the country, the region and the whole world Bu tədbirin məqsədi ölkənin, regionun və dünyanın bu mühüm əməkdaşlıq sayəsində əldə etdiyi uğurları qeyd etməkdir. Very important cooperation. Tədbir Vaşinqtonda fəaliyyət göstərən Xəzər Siyasət Mərkəzi tərəfindən təşkil olunub.
təşkilatın müşavirləri arasında ABŞ-ın Azərbaycandakı sabiq səfiri Robert Sikuda, ABŞ Dövlət Katibinin Cənubi və Mərkəzi Asiya İşləri sabiq müavini Richard Hoagland var. Vaşinqtondan Əziz Göysadə Bayram İskəndərov, Amerikanın səsi üçün. Sosial şəbəkələrdə bu yaxınlarda ata ilə qızının maşında bir neçə dildə mahnı ifa etməsi video hitə çevrilib. Fizika müəllimi Ceyhun Cabbarov qızı üçün ana dilində YouTube-da maarifləndirici videolar tapa bilmədiyi üçün məsələyə özü qatqı vermək istəyib. Ceyhun Cabbarov hesab edir ki, bu layihə cəmiyyətdə qəliblənmiş ailə münasibətlərini fərqli formada göstərməyə də kömək edir. Daha ətraflı Bakı müxbirimiz Aygün Rəşidovanın süjətində. Bu, fizika müəllimi Ceyhun Cabbarov və qızı Yasemindir. Ceyhun deyir ki, qızı ilə Atabala Production ideyasını həyata keçirmək ona hələ Türkiyədə yaşadıqları zaman gəlib. Çox qəribə gəldi ki, niyə İngiltərədə və Amerikada və ya dünyanın digər ölkələrində uşaqlar 5 yaşında, 6 yaşında planetləri bilirlər, amma bizdə o qədər də bu bilik yayğın deyil. Və elə ilk videomuz başladı bizim planetlərdən, planetlər haqqında danışdıq, günəş sistemi haqqında danışdıq. Yer kürəsi haqqında və ay haqqında danışdıq. Sonra da Azərbaycan haqqında danışdıq ki, xüsusilə belə deyək də Azərbaycan rayonlarını da tanısınlar. Belə qısa 4-5 dəqiqəlik informativ videolarla başladıq. 8 planetdən biridir və ancaq dünyamızda insanlar yaşayır. Ona görə də biz planetimizi qorumalıyıq. Biz bilirik ki, Azərbaycanda atalar ümumiyyətlə uşaq tərbiyəsində biraz ikinci dərəcəli, hətta bəzən üçüncü dərəcəli rol oynayır. Yəni, hər şeyi anaya bıraxılır, ananın üstünə belə yük olaraq qalır. Və dedik ki, yəni, burada ümumiyyətlə bizim Atabala kanalımızda da məqsəd oydu ki, yəni, ata ilə uşağın birgə vaxt keçirməyi, birgə nələrsə etməyi insanlar görsünlər. Çünki mən müəllim olaraq görmüşdüm ki, belə deyək, problemli uşaqların əksəri atalarla olan münasibətdən qaynaqlanır. Yəni, atası ilə münasibəti yaxşı olmayan uşaq problem olma ehtimalı çox yüksəkdir. Və bu, ən başdan bu ünsiyyət olmalıdır. Çünki bu ünsiyyət olmadı, sonradan bu ünsiyyəti tutdurmaq da çox çətin bir şeydir. YouTube kanallarında daha bir məşhur videolardan biri Ata mənə robot al mahnısına klip idi. Bu da qız və ata münasibətləri ideyasına bir innovativlik gətirib. Bizdə atalar erkək övladını daha çox istəyirlər ki, olsun. Onu da bilmirəm, niyə görə istəyirlər, amma belə bir istək var. Niyəsə bu qız uşaqlarını çox da istəmirlər. Amma onda da klipdə də onu göstərir ki, mən öz qızımla çox gözəl bir harmoniya yaradıb və bərabər həm əylənirik, həm də belə faydalı kontentlər çəkirik. Yəni, üçüncüsü də qız uşağı atasından kukla yox, robot istəyir. Yəni, bir növə belə deyək, bizim paralel olaraq Engineering for Kids-dəki uşaqlara vermək istədiyimiz, yəni 21-ci əsrə uyğun təhsil, robot texnologiya, proqramlaşdırma, yəni bu, belə deyək də, bunun qız tərəfindən, atadan tələb olunması, bu da bəlkə bir innovativ tərəfi idi. Ceyhun Cabbarov qızı ilə hələ çox ideyaları var ki, həyata keçirmək və prosesi sürətləndirmək üçün əlavə dəstək və resurslara ehtiyacı var. Hal-hazırda həm Yasemin səhərdən axşama qədər oxuyur, həm mən səhərdən axşama qədər işləyirəm, eyni şəkildə həm müəllim kimi işləyirəm, eyni şəkildə bu şirkəti idarə edirəm. Yəni, biz nə çəkiriksə, o boş olan bazar günündə eləyirik bunu. Məsələn, son klipimiz üçün 11 saat, yəni bazar günü biz bununla məşğul olduq. Yəni, vaxt tapmaq çox çətindir. Sponsor da olmadığına görə və ya dəstək göstərən də olmadığına görə öz imkanlarımızla bunu eləyirik. Yəni, belə deyək də, yavaş gedir, asta gedir. Bununla da Amerika İcmalı proqramında bugünkü görüşümüz sona çatır. Həmişə olduğu kimi xatırladıram ki, siz Vaşinqtondan hər həftə efirə çıxan proqramlarımızı, eləcə də dünyaya baxış və digər video süjetlərimizi Amerikanın səsinin Facebook və Twitter səhifələrində, ha belə Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı, sizinlə xudahafizləşirəm. Sağ olun, gəlin görüşədək.